Tərtər rayonunda həyat yoldaşını qısqanclıq zəminində bıçaqlayan 32 yaşlı qadının məhkəməsi başa çatıb. Qafqazinfo məlumat yayıb ki, Gəncə Ağır Cinayət Məhkəməsində keçirilən prosesdə qadın qəsdən sağlamlığa ağır zərər vurma maddəsi ilə təqsirləndirilib bildirilib ki bu ilin martında Tərtərin kəndlərindən birində yaşayan qadın həyat yoldaşının telefonunda başqa qadından yazışmasını görüb. O bundan əsəbləşərək ərinə etiraz edib. Nəticədə tərəflər arasında münaqişə baş verib. Bu zaman qadın bıçağı götürərək əlinə zərbə endirib. Ağır xəsarət alan kişi xəstəxanaya yerləşdirilib və onun həyati xilas edilib. Məhkəmənin 27 oktyabr tarixliə hökmü ilə qadına 3 il azadlıqdan məhrum etmə cəzası verilib. Bir sıra yüngülləştirici hallar nəzərə alınaraq cəza 3 il sınaq müddəti təyin edilməklə şərti hesab edilib.